Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Leningrad layihəli iki otaqlı mənzil çəkib təqdim edirəm. Mənzildə nə əşya görürsünüz, hamısı qalacaq. Pərdəsi də üstülüdür vurulub. Burada bir kondisionerdir. Leningrad layihəli 5 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir mənzilimiz. Kupçalıdır, qeydiyyatda da heç kim yoxdur. Yəni al, köç və qeydiyyata düş. Bu bizim qonaq otağımızdır. Burada dəhliz mənzilimizin yataq otağıdır. Belə bir gözəl yataq otağıdır. Yəni ev tam təmir olunur, çıxır satışa. Ha, burada dəhlizdə belə bir şkafıdır. Mənzilimizin giriş qapısıdır. Giriş qapıdan solda da bir dənə şkaf var. Ayaq yoldur. Bu da ki hamamıdır. Bütün aksesuarlar qoyulub, qaz, işıq, su hamısı var. Sənəddə qeyd etdiyim kimi kupçadır. Ha, bu da ki mənzilimizin belə bir mətbəxi, təzə mətbəx mebeli yığılır. Burada eyvan, burada da bir dənə kondisionerdir. Mənzilimiz kombi sistemi ilə qızdırılır, kombisi var. İnterneti hazır gir yaşa evdir. Kupçalı ev qiyməti 96 min manatdır. Kim alsa Allah xeyir versin.